İran prezidenti Məsud Pezeşkiyan hakimiyyət daxilində müəyyən bir qruplaşmanın onu ləkələməyə çalışdığını və işləməyə mane olduğunu dilə gətirib. Misyas xəbər verir ki, bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Ölkədə motivasiya yoxdur, bizə çalışmağa imkan vermir, oyuna buraxmırlar. Ləyaqətli və bacarıqlı şəxslərin, kadrların işə cəlb olunmasına icazə vermirlər. Ona görə ki, bu kadrlar işə cəlb olunduqları halda sözü gedən hakimiyyət daxili qruplar kölgədə qalacaq. Güc mərkəzlərini əllərində saxlaya bilməyəcəklər deyə siyasətçi vurğuluyor. Onun sözlərinə görə dəyişiklik üçün yeni plan hazırlanmalıdır. Pezeşkiyan ölkədə insanların çətinlik içərisində yaşadıqlarını qeyd edib. Xalq bizim sözlərimizdən uzaqdır. Söz vermişik, amma yerinə yetirmirik və bizim riyakarlığımızdan qorxur, verdiyimiz yalan vədlərə görə bizdən narazıdır deyə siyasətçi əlavə edib. İran prezidenti Həmasın siyasi bürosunun sabiq rəhbəri İsmail Haniyənin ölkədə öldürülməsinə görə hökuməti tənqid edib. Pezeşkiyan bildirib ki, hökumətin ayırdığı pulların hara getdiyi də bəlli deyil. Daşqın Həsənov, Leyla Səmməndər, Heydər Həsənli, Misya TV.